Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu alüminiumdur. Alüminium mövzusu üzrə nəzərdən keçirə biləcəyimiz alt başlıqları ekranda görürsüz. Alüminiumu tanıış olmadan öncə ilk öncə gəlin bor yarımqrup elementlərini ümumi şəkildə nəzər salaq. Bor yarımqrup elementləri və ya 3-cü qrupun əsas yarımqrup elementləri dedikdə bor, alüminium, galiyum, indiyum, taliyum və yeni kəşf olunmuş nihonyum elementləri başa düşülür. Bor yarım qrup elementlərinin ümumi səciyyəvi xüsusiyyəti onların hər birinin xarici energetik səviyyəsində 3 elektronun yerləşməsidir və bu səbəbdən də onlar birləşmələrdə əsasən 3 valentli olurlar. Məsələn biz alüminiumun sabit 3 valentli olduğunu bilirik. Elementlərin xassələrinə gəldiyimiz zaman isə bor qeyri-metal xassəsi müşahidə etdirir, alüminium, qaliy, indiyumda biz amfoterlik xassəsi müşahidə edirik, alüminiumda amfoterlik xassəsi daha aydın şəkildə ifadə olunmuşdur. Talyuma gəldiyimiz zamansa artıq talyumda biz metal xüsusiyyətlərini daha qabarıq şəkildə müşahidə edirik. Bu da o deməkdir ki, 3-cü qrupun əsas yarımqrup elementləri də istisna deyil. Qrup üzrə yuxarıdan aşağıya doğru gəldikcə elementlərin atom radiusunun böyüməsi nəticəsində elementlərin metallıq xassəsi güclənir. İndi isə bu qrup elementləri haqqında bilməli olduğumuz ümumi məlumatlarla tanış olaq. Bunlar yetərincə vacib məqamlardır. İlk öncə birləşmələrini heyecanlanmış halda əmələ gətirmələrini qeyd etməliyik. Bunun səbəbi də ondan ibarətdir ki, məsələn, boron xarici energetik səviyyəsinə baxdığımız zaman burada S yarım səviyyəsində 2 elektronun, P yarım səviyyəsində 1 elektronun olduğunu görürük. Bu S yarım səviyyəsindəki 2 elektronu rabitiyə sərf etmək üçün onları təkrarəmək lazımdır. Yəni hər biri bir e, orbitalda yerləşir dir. Ona görə də bu hissə həyəcanlanır və 2s1 2p2 şəklində bir konfiqurasiyaya gətirir ki, birləşmələrin də bu elementlər qrup üzrə bu formada əmələ gətirirlər. Borun qeyri-metal alüminiumun amfoter xassəli olduğunu qeyd etmişdik və digər elementlərdə də amfotellik xassəsi olduğu haqqında az öncə məlumat verdik. Burada maraqlı olan BOH3 və ya H3B üçün yazılışdır. Əslində borun qeyri-metal olduğunu qeyd etdik biz. Bor üçün yazılan BOH3 formulu, həmçinin H3boru üç şəklində də ifadə oluna bilər ki, yəni bu yazılışların hər ikisi doğrudur. Biri onun turş xassəsini qabardır, digəri isə onun əsas xassəsini qabartmaq üçün yazılır. Aşağıda isə biz galiyum hidroksid və indiyum hidroksidin amfoter xassəli olması haqqında məlumat veririk. Fikir verirsinizsə, orada da onun haqqında qeydimiz var. İndi isə gəlin bor yarımqurub elementlərinin tətbiq sahələrinə qısa şəkildə baxaq. Borun özündən borosilikat şüşələrin, yəni istiyə davamlı şüşələrin hazırlanmasında istifadə olunur. Alüminiyumdan bilirsiniz ki, aviyasiyada yüngül aerilentlərinin hazırlanması üçün istifadə edirlər. Qalyumdan LED lampaların hazırlanması üçün istifadə olunur. İndiyumdan isə bütün elektronikanın vacib özəyi olan ekranların hazırlanmasında istifadə olunur. Orda indiyum qala oksid var, şəffaf e, keçirici materialdır və o indiyumun nadir tapılan element olması baxımından elektronikanın gələcəyini sual altında qoyan məqamlardan biridir. Çox dərindiyə getmək istəmirəm. Səhifəmizdə bu Aqtey tərəfindən məlumat var. Hətta biz buna aid canlı yayım da təşkil etmişik. Maraqlı olsa izləyə bilərsiniz. Talyuma gəldiyimiz zaman isə talyum əsasən günəş panellərinin hazırlanmasında istifadə olun olunur. Nihonium elementi yeni kəşf olunub, hələ onun haqqında bizə o qədər də çox məlumat e, məlum deyil və gördüyünüz kimi digər elementlərin nisbətən xanasında da bəzi boşluqlar var. Oksidləşmə dərəcələri məsələn, bildiyiniz kimi, yəni 0 qeyd olunub. Yəni hələ ki o element yeni kəşf olunduğu üçün üzərində tədqiqatlar davam etdirilir. İndi isə gəlin başlayaq alüminiumla. Alüminiumu ilk dəfə 1827-ci ildə Alman alimi Wöler kəşf etmişdir. Alüminiumun təbiətdə yalnız bir izotopu var. Yəni alüminium təbiətdə bir izotop şəklində yayılmış elementlərdən biridir. Alüminium xanası üzərindən davam eləyək. Alüminiumun kimyəvi ailəsi A ailədir. Burada gördüyünüz kimi Nisbe atom kütlesi 27'dir. Sıra numarası 13'tü. Elementin alüminyum. Elma da alüminyumdur. Azerbaycan dilinde adı da alüminyumdur. Sadece U, Ü heriflerinde fark yaranır burada. və elektronların təbəqələrdə paylanması 283 kimidir. E, xarici təbəqənin, valent təbəqəyinin quruluşu 3s2 3p1 şəklindədir və bir də ki, burada oksidləşmə dərəcələri də -2, +3 şəklində göstərilib, bunu da burada görürsüz. Bu tire işarəsi yenə də elə məni göstərir ki, -2-dən +3-ə qədər alüminium müxtəlif oksidləşmə dərəcələri göstərə bilər. Qeyd eləyək ki, alüminium yer qabığında yayılmasına görə bütün elementləri arasında 3-cü yeri tutur. Metallar arasında isə alüminium tutur 1-ci yeri. Burada biz bir neçə elementi cədvəldən kənara çıxardaraq onların təbiətdə yayılmasına əsaslandıraraq onları bir qədər qabartmağa çalışmışıq. Oradan daha ətraflı məlumatı da siz cədvəl üzərindən əldə edə bilərsiniz. Lakin il dediyimiz ilk 3 element cədvəldə məncə də bariz şəkildə seçilir. Hətta ilk 5-liyi də siz oradan çox rahat seçə bilərsiniz. İndi is alüminiumun təbiətdə yayılması və alınmasından danışaq. Alüminiumun təbii birləşmələri dedikdə bizə əsasən maraqlandırır boksit, korund, kriolit, nefelin bir də törüşpatı. Onların formulalarını burada görürsüz. Alüminium almaq üçün əsasən istifadə olunur korunddan. İndi biz prosesə nəzər salacağıq. Korund, kriolit ərindisində həll edilir və elektrolizə uğradırlar. Qeyd eləyək ki, korund həmçinin təbii mineraldır və o tərkibinə daxil olan oksidlərin ə, tipindən və miqdarına əsasən olaraq müxtəlif rənglərdə ola bilər. O da həmin o təbii daşqaşların formalaşmasına gətirib çıxarır. İndi isə biz davam eləyək. Burada biz alüminiumun istehsalı prosesini görürük. Burada gördüyünüz kimi Bu proses bir qədər mürəkkəb görünə bilər, lakin heç də mürəkkəb bir proses deyil. Qısa şəkildə biz qeyd elədik ki, əvvəlcədə alüminiumun oksidi, yəni Al2O3 yüksəyərimə temperaturla malikdir. Onun ərimə temperaturuna gələndə isə mən hal-hazırda onun ərimə temperaturunu elə çox xatırlamıram, amma 2000 dərəcədən yuxarı olduğu məlumdur. 2050 desəm bəlkə də yalan olmaz, təxminən belə bir ərimə temperaturu var. Onu əritmək çox xərc tələb etdiyi üçün biz onun özünü əritmirik. Biz kriolitə həll edirik. Sory, kriolitə əridir və alüminium oksid kriolit çərçivəsində həll edirik və bu zaman proses gedir 950 dərəcə Selsiya yaxın bir temperaturda. Bəzən temperaturu daha da aşağı salmaq üçün prosesdə kalsium florid də cəlb olunur. Bu da istifadə olunan metodlardan biridir. Və ərinti əmələ gəlir, gördüyünüz kimi ərinti elektrolizə uğradılır. Katoda, anodda fikir verin. Katod qrafit gövdədədir. Yəni bu vananın gövdəsi, qrafit gövdəsi elə katod rolunu oynayır. Anod isə yuxarıdakı gördüyünüz çubuqlar anodu təmin edir və elektroliz baş verir. Alüminium əmələ gəlir. Məlum olduğu kimi, alüminiumu da, eee, crucible-dan, yəni kasa deyək buna, həmin kasalara doldurub prosesdən kənaralaşdırırlar. Və əsasən budur. Burdan bəzən qazlar da ayrılır. Qazın ayrılması üçün də yol göstərilmişdir. Bu qazlar müxtəlif qazlar ola bilər. Çünki prosesə cəlb etdiyimiz klorit mineralıdır və həmçinin kriólit təmiz deyil, saf deyil, onlar özləri ilə qarışıqlar gətirirlər. Təbii ki, həmin qarışıqların da reaksiyasının nəticəsində qaz altında maddələr əmələ gəlməlidir. Davam elirik biz növbəti slaydımızla və keçməzdən öncə proqram bizə deyir ki, alüminium istehsalı haqqında video dərsimiz var YouTube kanalı üzərində. Əgər bu prosesi əyani şəkildə, video şəklində görmək istəsəniz, kanala keçib həmin videonu birbaşa izləyə bilərsiniz. İndi isə fiziki və kimyəvi xassələrindən başlayaq. Burada qəpiyik var, həmin qəpiy üzərində bəzi fiziki xassələrə rəfs olunub. Alüminiumun ərimə temperaturu 660 dərəcə C'dir, sıxlığı 2.7 qram/sm3-dür. Qalan məlumatlarla biz tanış olmuşuq və bəzi məqamlara keçək. Üzərində yaranan oksid təbəqəsi alüminiumun sonrakı oksidləşmədən qoruyur. Bunu mütləq qeyd eləyək. Alüminium molekulyar hidrogenlə reaksiyaya daxil olmur, Ə amma alüminiumun hidrogenli birləşməsi məlumdur. Bunu da qeyd eləyək elanik. Ancaq şəraitdə qatı və duru nitrat və sulfat turşuları ilə reaksiyaya də da alüminium daxil olmur. Bunun da səbəbi ondan ibarətdir ki, üzərində yaranan oksid təbəqəsi onu daha dərin oksidləşmədən və proseslərdən qoruyur. Bunu da qeyd eləyək. Və davam eləyərək, sonra bizim reaksiyalarımız var. Gördüyünüz kimi alüminium oksidin natrium hidroksidlə reaksiyasını görürük burada. Ə burda biz e, reaksiya tənliyini ifadə etmişik və alüminiumun su ilə reaksiyası qayd edilir. Bilək ki, alüminiumun özünün su ilə reaksiyası birbaşa getmir. Bunun baş verməsi üçün öncə üzərindəki oksid təbəqəsi təmizlənməlidir. Oksid təbəqəsinin təmizlənməsi üçün də biz istifadə edə bilərik civəd düzlərindən və həmçinin də qələvidən, çünki qələvi də alüminiumun üzərindəki oksid təbəqəsini həll etmək xüsusiyyətinə malikdir. Yalnız qələvi ilə və ya civəd düzləri ilə işləndikdən sonra o gördüyünüz reaksiyalara da daxil ola bilər. Alüminiumun oksigenlə reaksiyası haqqında danışmışdıq. Oksit təbəqəsi əmələ gətirir dedik. Xlorla reaksiyası, bromla, kükürdünlə, azotla və karbonla reaksiyaları da siz ekranda görə bilərsiniz. Turşularla reaksiya gəldiyin zaman isə alüminium fotor xassəli olduğu üçün həm turşularla, həm də əsaslarla reaksiyaə girir. Sabit 3 valentli element olduğu üçün 3 üç valentli duzlar əmələ gətirir. Burada turşu sulfatla reaksiyasını görürsüz. Bənzər şəkildə gedir. Hidrogen ayırır. Alüminium yenə də üzərindəki oksid təbəqəsi təmizlənmiş halda digər metallar daha passiv metalları onların duzlarının məhlullarından sıxışdırıb çıxara bilmək xüsusiyyətinə də sahibdir. Bunu da burada gördük. Sonra burada termit qaynağına bənzər olaraq xrom oksidilə alüminium arasında da bir reaksiya gedir. Yəni eyni şəkildə bu da şiddətli, çoxlu miqdarda istiliyin ayrılması ilə gedən bir reaksiyadır. Axırdakı Q işarəsindən bunu görə bilərsiniz. Burada biz qeyd eləyək ki, reaksiya nəticəsində təmiz xrom alınır və bu üsul alminotermiya adlandırdığımız həmin o üsulun tənliyidir. Alminotermiya nə idi? Metalların oksidlərinin yüksək temperaturda alüminium vasitəsilə redüksiyası idi. Lakin burada reaksiya alminotermiya olaraq yazılır. Bu yəni sadəcə alüminiumun kimyəvi xassələrindən biri olaraq göstərilib. Burada isə biz məşhur o termit qaynağı reaksiyasını görürük. Alüminium dəmir oksidindən, yəni dəmirin qarışıq oksidindən dəmir ilə reaksiya etdiyi zaman çoxlu miqdarda istilik ayrır və bu reaksiya termit qaynağı adlandırılan həmin o reaksiyadır və tənhliyi siz ekranda görə bilərsiniz. Elevlerlə reaksiyasına aid başqa bir nümunə burada göstərilmişdi. Birinci reaksiya bənzər olaraq və yenə də başqa bir reaksiya göstərilib. Burada temperaturlara fikir verin. Biri ərintidə, biri isə ərintisiz, yəni sulu məhlul şəraitində baş verir. Davam edirik. Burada təyini və tətbiqi var. İlk öncə aliterləşmədən danışmaq istəyirəm. Aliterləşmə nədir? Metal sədlərin in alyuminiumla doydurulmasına aliterləşmə deyil. Soruşa bilərsiniz ki, sədləri alüminiumla niyə doldururlar? Biz az öncə qeyd etdik ki, alüminium üzərində çox güclü oksid təbəqəsi yaranır və bu o deməkdir ki, alüminium sət oksidləşməyə qarşı davamlı olur və bu səbəbdən də biz müxtəlif metalların sətinə alüminiumla örtmə ehtiyacı hiss edirik. Davam edəli slaydımızla. Burada gördüyünüz kimi alüminiumun təyini göstərilmişdir. Dedik ki, alüminium 3 müsbət ionlu təyin etmək üçün OH qrupları ilə reaksiyasına baxmaq lazımdır. OH qrupları ilə birləşdiyi zaman alüminium hidroksid çəkilində həlməşiyə bənzər çöküntü əmələ gəlir. Məhlulda bu belə görünür, lakin bək halda, yəni quru halda alüminium OH3 alüminium hidroksid toz halında olan ağ maddədir. Belə bir təsirat yaradır və onun maraqlı xüsusiyyəti odur ki ki o qələvi artıqlığında həll olur. Fikir verin, burada reaksiyadan bir fraqment göstərilmişdir. Alüminium hidroksid natrium hidroksid iştirakında həll olur. Fikir verisiz sizə həll olan kompleks birləşmə halına keçir. Bunu da qeyd edəcək. İndi isə tətbiqinə gələk. E, hazırda istehsal olunan alüminiumun 41%-ə yaxını transport, yəni nəqliyyatın tələblərini ödəmək üçün istifadə olunur. Yəni maşınların təyərlərinin gövdələrinin hazırlanmasında 20% təqribən qablaşdırma işlərində istifadə olunur. Yəni bizim al minimo qablarımız var. Bilirsiniz, məişətdə onlardan istifadə edirik alüminium folqalar və ya həmçinin bu şəkildə qazlı suların saxlanıldığı alüminium qablar da bu qrupa daxildir. E, konstruksiya işlərində, yəni tikinti işlərində 14% alüminium istifadə olunur. Elektrik elektronikanın tələbatını ödəmək üçün 8% alüminium istifadə edirik və həmçinin burada fikir verirsizsə customer drives, e, yəni e, burada mobil telefon gövdələrindən, bəzi mobil telefonların gövdələrində alüminiumdan istifadə olunur. Və bu da təxminən 7 faizlik bir tətbiq sahəsinə uyğun gəlir. Mexanikanin tələblərini yenə də 7 faizə alminium ödür və digər bütün tətbiq sahələri hamsı birlikdə cəmi 3 faizlik bir tətbiq sahəsinə uyğun gəlir. İndi isə alminiumun oksid və hidroksidlərindən danışmaq istəyirəm. Bildiyiniz ki, alminium sabit valentli bir elementdir və ona görə də onun cəmi bir oksidi, yəni Al2O3 alminium oksid və bir hidroksidi, yəni Al(OH)3 məlumdur. Burada alminium oksidə almaq üçün reaksiya göstərilib. Alminium oksigenlə birbaşa qarışıqda də olduğu zaman alüminium oksidəmələ gəlir. O, həmçinin alüminium hidroksidin parçalanmasından da əldə etmək olar. Əsasların parçalanması haqqında biz əsaslar bölməsində məlumat vermişdik. Lazım olsa o bölmədəki video çərxımızı izləyə bilərsiniz. Həmçinin qeyd edilək ki, alüminium oksid alüminiumun özü kimi amfoter xassəlidir. Biz burada onun turşu ilə reaksiyasını, aşağıda isə onun əsasla reaksiyasını görə bilərik. Burada ələndədə baş verən reaksiya olduğu üçün xəttin zərlində ələnti sözünü də oxuya bilərsiniz. Bu isə həmin reaksiyanın məhbuda gedən variantıdır. Burada kompleks mötərizə bağlanılmayıb yerə gelmişkən onu da qeyd edəcək. Həmin kompleks mötərizə 4-dən sonra bağlanılmalı bu hissede. Biz davam eləyirik. Alüminium xlorid natrium hidroksidlə reaksiya girir, alüminium hidroksid əmələ gətirir və bu reaksiya bizə nədən xəbər verir? Həmin bu alüminium hidroksidin alınması reaksiyasıdır. Yəni alüminiumun suda həll olan duzlarına qələvi ilə təsir etdiyimiz zaman alüminium hidroksid çökməsinin alınmasını müşahidə edə bilərik və həmin alüminium hidroksid həmçinin amfoter xassəli olduğu üçün qeyd elədik ki, turşularla da reaksiya girə bilər və gördünüz kimi geriə duzları əmələ gətirir, yəni alüminium xlorid duzlarını əmələ gətirir və həmçinin amfoterdə az öncə qeyd etdiyi asidlərlə də reaksiya girir, həll olan kompleks birləşmələri əmələ gətirir. Beləliklə bugünkü video dərsimiz də burada sona çatdı. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşərik, deyirəm. Hələlik